162-ci testə baxaq. Deyir ki, hidrogen rabitələrinin sayı x-dir. Yazaq hidrogen rabitəsi, yəni yoxdur. Sual işarəsidir. Bir zəncirdə olan adenin nukleotidlərinin sayı bir zəncir yazaq bura. Adenin nukleotidlərinin sayı 100, bir zəncirdə olan timin nukleotidlərinin sayı isə 300-dür. Bir də deyir ki, hər iki zəncirdəki nukleotidlər azotlu əsas, karbohidrat, orta fosfat turşusu qalıqlarının saylarının cəmi də 5100-dür. Bizdə DNT molekulu dediyinə görə, bunu da bir zəncirdə verib. Ona görə mən ikinci zənciri də tapıram. Birinci zəncirdə 100 adenin varsa, ikinci zəncirdə də deməli 100 timin var. Birinci zəncirdə 300 timin varsa, onda ikinci zəncirdə də olacaq 300 adenin. Deməli, burada ümumi adenin və timinin sayını tapırıq. Yəni, bunların hamısını hesablayırıq. Bunlar bir yerdə eləyir 800. Deməli, 800 dənə adenin və timinimiz var. Bir də burada yazmışdı ki, nukleotid, azot əsası, karbohidrat, orta fosfat turşusu qalıqlarının saylarının cəmi 5100-dür. Yəni yazıram bura x üstəgələ x, bu da bərabər elədi 5100-ə. Bu x-lər nədir? Bu nukleotidlərin sayı, bu pentozaların, bu da fosfat turşularının sayıdır. Ona görə 3x bərabərdir buradan 5100-ə. X bərabər eləyəcək 1700-ə. 1700 burada mənim həm nukleotidlərimin sayıdır. 1700 dənə pentozam var, 1700 dənə də fosfat turşusu var. İndi 1700 nukleotiddən çıxıram 800 nukleotid, yəni adenin və timinimin sayını. 1700-dən 800-ün çıxanda qalır bizə 900. Yəni 900 oldu nə? Guanin və sitazin nukleotidlərinin cəmi. İndi mən burada guanini tapmaq üçün 900-ü bölürəm 2-yə. Guanin və yaxud da sitazin fərqi yoxdur. Yəni bunları ayrı-ayrıqda tapmaq üçün ki, nə qədərdir? 900-ü bölürəm 2-yə. Tapıram ki, demək 450 dənə guaninim var, 450 də sitazinim var. Sonra bizə deyirdi hidrogen rabitəsini tapaq. Yazırıq 2 adenin üstəgələk 3 vur guanin. Burada da yazaq 2 vur adeninimizin miqdarı nə qədər idi? Baxın, 100 adenin buradaydı bir zəncirdə. 300 adenin də digər zəncirdə idi. Ona görə də adeninimin sayı 400-dür. Yazıram bura 2 vur 400 üstəgələk 3 vur. Guaninimin miqdarı nə qədər oldu? 450 oldu. İndi bunu hesablayaq. 2-ni 400-ə vuranda eləyər 800. 3-ü də 450-yə vuranda 1350 eləyir. İndi bu ikisinin cəmini tapaq. Baxaq görək 1350-nin üzərinə 800 gələndə neçə eləyər? Bu da eləyər 2150. Deməli, hidrogen rabitəmin sayı oldu 2150.